Gel merhaba. Hayır. Hayır. Gel. Allah bu senin de. Soğuk ne ya? Geçse ne edeyim? Kanalımı izleyen herkese salam. Mən bugünləri Sezar salatı hazırlayıram. Və Sezar salatı için istifadə olunan ərzaklar bunlardır. Kahı, pomidor, toyuğun döşəti, yumurta, parmezan pendiri, qurudulmuş çörək və əlbəttə ki, əsas Sezar sousudur. Mən həmişə Sezar salatı eləyərkən ərzakları hamısını bir-birindən qarışdırıram. Elə daha çox mənə xoşuma gəlir. Amma bu səfər istədim ki, biraz fərqli eləyim. Necə ki, bir çox restoranlarda elə görürəm. Altdan kahını qoyurlar. Üzərinə biraz belə Sezarın sousunu. Çörəklərim də biraz yandı. Baxım görüm, hansı daha az yalıb ondan qoyalım. Sizi bir eve konağa aparırım. Gerse sarı aparırım. Şokolarsız. Ay! Ay valla bu hemşe gelir girir buraya. Orada yer var. Oradan girip. Bakın kızlar. Bütün beşlerim buradadır. Müvəqqəti hələlik bunları yığdım bura. Ta indi görüm, neyinirəm. Bunları necə yerləşdirəcəm. Kravatın içini biraz doldurum. Və burada bir çox şeylər mamaya verirəm. Həmçinin də bəzi şeylər var. Satılası şeylərdir. Daha sonra pay verəcəyim əşyalar var burada. Ona görə hər şey yığdım. Onunla buranı azaldım. Sonra da görüm, neyinirəm. Amma inansız, elə gözümə durur, qızlar. Elə gözümə durur bu boyda veşindən. Nətər edim, necə edim, şkafım da yoxdur ki, mən bunları bir səliqələ qəşən yer və yer edim. Lap özümə yazığım gəlir. Haradan başlayayım bilmirəm.
Əsas bunu göstərim. Baxın, bu xalça təzə xalçadır. 380 manata deyəsən almışdım bunu sədərəkdən. Çox gözəl xalçadır və bir müddət bunu istifadə eləmişdim. Yəni bu cəhizli xalçamdır. Şeydir. Aparım bunu ata evimə. Ora qoyacağım. Burada bir dənə də pərdə var. Rəngləri bir-birini tamamlayır. Oy da necə istidi qızlar, dəhşət. O bütün tozdu, toz basıb. Çox gözəl, olduqca gözəl bir pərdədir. Bu tülüdür, bu isə pərdədir. Bu tüllə pərdəyə 500 manat pul vermişdik. Çox böyük bir pərdədir. Bunları aparacaq. Burada da yorğanlar var. Bu hissəsi yox. Yəni, nəfəs almaq olmur, o dərəcədə boğanıqlıq var. Bu döşəyi aparacam, bunu aparacam. Daha sonra bu ikisini apararam. İkisi gedəcək burada. Bax, şimdi bir cəlləndi, aç qarnı. Hə, gedəcək bunlardır. Bu vannanı da istəyirəm, mamaya aparım, verim. Bir də bu var. Bunu bilmirəm, mamaya verim mi, yoxsa burada saxlayayım. Çünki mənim beşlərim çoxdur. Hətta baxın qızlar. O qədər təzə beşlər var burada. İstifadə etmədiyim hədiyələrim, aldığım əşyalar. Baxın, iki yanım təptəzə. Onlara heç vaxtım yoxdur açmağa. Orada, nə bilim, doludur. Bu da təzə şeylər var, qızlar. Baxın, burada da iki yanın içində əşyalar var. Və burada da əşyalar var, təzə-təzə. Ya Allah, burada da var hələ. Bunlar təzədir, bu təzədir. Etiketi də var, hələ açmamışam. Burada hamısı təzə əşyalar. Belə. Bu ki xalçada, bu ax xalçamdır, təzə. Bu da ki o iki xalçamdır. Bunu satacağım ancaq. Çayniklə çaldığında aparam oraya. Bunu hətta mama mənə almışdı. Deyirlər ki, təzə. Təb təzədir, az istifad eləmişəm bunu və həmin bunu da aparam o brevə. Amma deyəsən 40 manata, yoxsa 45 manata mı almış? Qızlar, buranı lap Sibirxanaya döndərmişəm. Əlimə düşən əşyanı yığıram bura. Burada bəzi bitən məhsullar var, istəyirdim onları sizlərə göstərim. Və burada belə bir ilinin qəhvəsi var, espresso, klasik espressodur. Çox ləzzətli bir qəhvədir. Əgər qəhvə sevənlər varsa aramızda, mütləq ki, bundan alıb datsın türk qəhvələrinin içində. Bu artıq vaxtı bitib deyə məndə bir neçə türk qəhvələri var idi. Ona görə bu qalmışdı kənarda. Onları yoxlayırdım. Bu da yəni türk qəhvələrinin içində bu çox gözəl bir qəhvədir. Bu xurcundan ramaşqalar var, çoban yastığı. Qurudulmuş çoban yastığı. Bitməyib, bunu qoyuram kənara. Və Azərçayı, qara çaydır bu, qızlar. Mən bunu heç bəyənmədim, heç ha, heç. Yəni, sadəcə olaraq apar tolla. Paldan heç. Daha sonra granola. Superdir, qızlar. Neçənci dəfədə ki, artıq bundan alıram. Çox ləzzət eləyir mənə bu. Və burada maska var idi, Minsodan almışdım. Artıq unutmuşam nə maskasıdır. Xoşuma gəlmişdi, onu bilirəm ki, xoşuma gəlmişdi bu maska. Sonra bu vaxtı da bitir. Bio market var, Səməd Vurğunda oradan almışdım. Hardal, üyüdülmüş hardaldır. Çox az istifadə elədim. Bunda vaxtı bitib atacağım və bu da ki, şeydir, bazadır. Ingridin bazasıdır, o vaxtı almışdım. Bunda artıq vaxtı bitib, mən bunu bilmirəm. Heç istifadə etmədim, yəni çox az istifadə eləmişəm, görürsünüz özdür ki, doludur. Və mənim üzümdə baza nədənsə çox pis qalır, xoşuma gəlmir, ovrulur, tökülür. Deməli, bu it burnudur, qızlar. Mən şoka düşdüm. İndi yoxdur ki, ölübləri yəqin. İt burnunun içinə elə bir milçək kimi nələrsə doluydu da, doluydu, dəhşət. Amma ölübləri yəqin ki, hə. Nəsə, bunu da atacam. Burada Faberlic-in gözaltı nəmləndirici kremidir. Xoşuma gəldi, yəni gündəlik istifadəyə yaxşı kremdir. Dərin gözün ətrafını nəmləndirir. Bu nədir? Hə,
Bu mənə qonşu yazmışdı. Neçə dəfə gəlib qapımı döyüb. Salam, qapınızı döyürəm. Evdə yoxsunuz. Su hələ də damcılayır. Və mən belə bir qab almışdım. Qəhvə bişirən bir qabdır. Deməli, bunu yəqin ki, qaynar salmışam suyun soyuq suyun altına. Və görürsünüz ki, burası belə partladı. Amma mən bunu nədənsə istəmirəm atım. Düşünürəm, bir dekor kimi istifadə etmək olar məncə. Bu da ki, serumdur. Dərini bir siz möhkəmləndirirdi. Gözəl serum idi bu. Bu da ki, tam olaraq bu haqda məlumatım yoxdur. Bu bir qəhvə növüdür. Və sadəcə olaraq bildiyim budur ki, çox kafein yoxdur tərkibində. Çox təmiz bir, keyfiyyətli bir qəhvə növüdür. Daşlaşıb artıq. Yəqin açıldıqdan sonra quru yerdə saxlamaq lazım idi. Mən elə qabın içində saxladım deyə daş kimi oldu. Və salam, yəqin ki, göstərmək istədiklərim başqa heç nə yoxdur burada. Və şükür Allaha ki, mən bura əl gəzdirə bildim. Təsəvvür edin, hələ bu sizə göstərdiklərim heç nə idi də. Ondan əvvəl nə qədər əşyalar var idi orada. Hər bitən şeyi qoyurdum, lazımsız əşyanı qoyurdum ora ki, çəkərəm, sonra ataram. Elə buranı, yəqin ki, hər bir qadının mətbəxində belə bir köşə var. Əlinə düşəni qoyur ora. Məndə bir buradır, bir də ki, bu aşağıdakı polkadır. Bir də bunu göstərmək istəyirəm. Mənim belə bir daşlarım var. Deyirəm, bəlkə qonşuya təklif edərəm, stasiyona verərəm. Üzərinə də elə bu gülü qoyaram. Çünki mən bunu istifadə edən deyiləm. Yerim yox deyə, həm də o qədər belə əşyalarım var ki, bezmişəm artıq belə xırda əşyalardan. Bizim həyətdə meyvə tərəvəz yeri açılıb, elə girdim ora, hər şeydən biraz-biraz almışam, soğandı, kartofdur, göyərtilərdir, pomidordur, lobyadır, xiyar, üzüm, bidər, kök, armud, sonra çayla içməyə bunu götürdüm, can salatı götürdüm, badincan və belə bir peçeniyə götürdüm, yubileyəmiyyə peçeniyə təzə növüdür deyəsəm bu, çünki ilk dəfə də bunu gördüm. Sonra lüstr aldım. Deyəsəm burada da nəsə olmalıdır. Hə, malina. Malina da aldım. Sonra nə almışam? Və iki ədəd də kabaçok almışam. Yumurta. Aldıqlarım bunlardır. 2 saat vaxtım var. O vaxta qədər evdə də nə qədər işlər var. Qab-qacaq yığılıb qalıb. Biz bazar bunları yer bəyir edim. Qab-qacağımı yuyum. Biraz da dincəlim. Yəni 2 saat ərzində yəqin ki, bu işləri çatdıraram.